Anamın yemeğine yoktu. Yo, anamın yemeğine yoktu. De, anamın yemeğine yoktu. Bəzən hər ingredientin ən yaxşısını seçsən belə ən ləzzətli yeməyi hazırlaya bilmirsən. Tərəvəzin təravətli olması, ərzağın daha keyfiyyətli olması yeməyin ləzzətli olmasına dəlalət deyil. Yeməyin daha ləzzətli dadlı olması üçün ona bir balaca sevgi də qatmaq lazımdır. Sevgi ilə də tamamlamaq olmur, çünki atalardan belə bir misal var, deyir, ucuz ətin şorbası olmur. Ona görə də hər bir şey öz qaydasında olmalıdır. Bütün bunların ən gözəlini analar bilir. Analar yeməyi hazırlayanda onun sevgisini, yeməyin dadını, ləzzətini, hansı ətdən bişirilməlidir, hansı tərəvəzlər orada olmalıdır, duzu nə qədər qatılmalıdır, bütün hamısını analar gözəl bilir. Ona görə də biz hər zaman deyirik ki, anamın yeməyindən yoxdur. Xoş gördük telemekanın ən pozitiv verilişində sağlamlıq hər zaman lazımdır. Sağlam qidalanmaq lazımdır, sağlam olmaq lazımdır, görkəmi hər zaman qoruyub saxlamaq lazımdır. İdman da öz yerində. İdman demişkən, bugün bizim qonağımız idmançılardır. Hafiz, Kamil, Ramid və Ülvan. Ay, xoş gördük sizi. Necəsiz? Xoş gördük. Elə gəldiniz ki, elə bildim ringə gəlirsiniz. Davaya gəlirsiniz mənə. Xoş gördük, necəsiz? Buyurun. Komanda komandaya bölünək. Hə, biz keçək burada. Yox, kiki. Kiki. Aha, yeməklə aranız necədir? Mən yeməklə əla. Deyirəm, bəlkə siz hələ istirahət eləyəsiniz. Hə, ən yaxşısı əyləşin orada divanlarda, rahat özün üçün istirahət edin, nuş edin o pür rəngi çaydan. Biz isə kim yemək bişirəcək? Kamil. Hə, Kamil? O zaman Hafizin yeri burada, biz Kamillə birlikdə gedirik mətbəxə. Deyə görə burada nə var? 3, 2, 1... Wow. Qoz, qoz. Qoz ləfəsi. Qoz. Ən sevdiyim çərəzdir, amma... İdmançılar ən çox bundan istifadə edirlər də. Sadəcə bundan biraz yemək qəliz məsələdir. Deyir, beyni inkişaf etdirir qoz ləfəsi və özü də formaca insan beyninə oxşayır. Bəli. Aha. Bunlar nə pişirə bilər? Nə inəmək olar? Ondan... Hafiz, hansı bölgədənsən? Mən, cənubdan. Həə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 
Bitti. Hafız, ləvəngi. Ləvəngi necə olacaq? Ləvəngi ona lazımdır soğan, ona lazımdır naşərab, ona lazımdır yağ. Ya varsa dana əti yoxsa toyuq əti filesi. Toyuqdan, balıqdan görmüşəm, amma ətdən düzün düzəm ləvəngi görməmişəm. Çəkilmiş ətdən olur da. Qiymi ilə? Qiymi ilə. Hazırsan? Hazıram. Bir dəqiqə, vaxt getdi! Soğan. Soğan. Əsas məsələ soğandır. Oo, iki dənə soğan çox olmaz. Bu qədər quzu görürüm, hər yer çoxdur. Normalda mən bir cənub bölgəsində olan bir nənədən öyrənmişdim ki, ləvənginin 1 kilo qoz dənəsinə 300 qram soğan vururlar. Toyuğun filesi, toyuğun filesi. Onda ləvəngi əsil, talış ləvəngisi olur. Bəli, yağ odur. Tez, 20 saniyə, toyuq filesi. Toyuğun filesi, deyə burada. Əla. Sonra sərimsaq lazımdır. Olmasa da olar. Duz istiyor, duz istiyor. İstiyor, duz. Duz. Ayrı. İstiyor, ayrı. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt bitti. Kamil, hər şey əladır. Amma təəssüf. Bir əllərimdə çiçəklər, qapımda sırılsıqlam. Görürsən bir gün şaşırma, beni böylə çarəsiz, beni böylə dərbədər. Neysə, aparaq bunu qoyaq öz yerinə. Çünki vaxt çatmadı bu göyətləri götürməyə. Maşallah, maşallah, yol da bir yoldur ya. Buradan oraya qeyb gələnə qədər səhər açılıb.
Ama narahat olma. Hansı göğət lazım idi? Keşniş olsa olar, şüyüd olsa olar. Keşniş. Ürəyin hansını istəsə, oyuna start verilənden sonra götürüb bir ingredient verə bilərsən. Yəni keşniş şüyüd də götürə bilərsən. Bütün növ göğətlərdən də götürə bilərsən. Göğəti ümumilikdə bir ingredient gedir. Aha. Deməli, Vüqar Şəfiyev deyir ki, bu ləvəngini 21 dəqiqə ərzində hazırlamaq lazımdır. 21 dəqiqə? Bəli. 21 dəqiqə mənə də gəlir ki, belə yox, belə bəsdir. Yəni, tam kifayətdir. 21 dəqiqəyə, bəh, bəh, bəh. Hazırsınız? Hazırıq. Hazır. Vaxt getdi! Pıçaq başladıq. Hava, əvvəl pıçaq ötür, toyğun filesini onu yar. Əvvəl toyğun filesini döymək lazımdır. Ümumiyyətlə, toyğun filesindən başqa nələr eləmək olar, Kamil? Toyğun filesindən... Biz əsasən belə bunu tavada qızardırıq və yaxud da duxovkada qızardırıq, yiyə bilirik. Aha, toğlanın taxtası aşağıda. Ya qızartması, ya da onun soğutması. Amma deyirlər axı, qızartma olmaz. Döymək üçün nəsə var? Bunu zeytun yağında qızartma olar. Necə? Zeytun yağında istifadə eləmək olar, az kalorili olduğuna görə. Az kalorili olduğuna görə. Mən məsələt görəm ki, döymək üçün bax belə streçdən istifadə edəsən. Çünki streçsiz onu döyəndə ət dağılır. Və yaxud da taxtanın özünə yapışır, onu da qapartmaq biraz çətin olur. Amma streçdən döyəndə o rahat olur. Hansı yemək ümumiyyətlə məsləhət bilmirsiniz ki, onu yemək orqanizmdə maddələr mübadiləsini pozur öz yerində? Ümumiyyətlə, Azərbaycan mətbəxi çox zəngindir. Ümumiyyətlə, bu pi yığan nədir? Pi yığan əsasən... Kərəyəq. Karbohidratı yüksək vəziyyətdir. Çörək, xəmir xörəkləri bizim mətbəximizdə... O salıqdan qoydur. Zəngindir. Aha, hədə biz daha kartofu çörəklə yiyirik. Kartofu zətəlsin çörəklə yiyirik. Makaron çörəklə yiyirik. Bizim millət xəngəli çörəklə yiyirik. Xəngəli çörəklə yiyirik. A, boş adam. Aşı da çörəklə yiyirik. Mən doğrudan elə bir adam tanıyıram ki, zavod çörəyini, nur çörəyini, bax, bölür ki yerə, arasını ovur çıxardır, içini aşı doldurur, üstündən də qaran qoyur, çörəklə aşı yiyir. Düzdür. Sən necə, mətbəx narın necədir? Mətbəx narım, əla. Kimin yeməyini bəyənirsən və hansı yeməyini bəyənirsən? Yəqin ki, ana yeməyinə çatan olmaz. Sözsüz. Aha. Hansı yeməyi daha ləzzətlidir? Aş. Aş. Aşın növləri çoxdur. Azərbaycan mətbəxində 657 adda plov mövcuddur. Normal plov, talış plov, ləvəncili plov. Altı cücəklə. Bəh, bəh, bəh. Döşəmə plov. Döşəmə, onun da üstündən, yox. Qəbələlilərdə də var döşəmə plov. Amma Lənkəranlılar, talışlarda tamam başqa cürdür o. Toyğun içərisini çölmə kimi eləyirlər. Bir onun çölmə kebab forması var. Doğru, aşın qazanın altına vururlar da, dibinə vururlar. Aşağı, aha, qazanın altına. Bir də qəşən qazma da qoyurlar qatıqla. Çalma düyünü, altı döşüyürlər, onun da üstündən birbaşa həmin o ingredientlər. Məncə, məncə, Hafiz şeydi, aşbaz. Yalandan idman adı ilə gəlib bura. Hafiz, istədiyin vaxt gəlib kömək edə bilərsən, ha? Düyməciyi basır, hə, gəl kömək edə bilərsən, amma vaxt iki dəfə tez gedir. Cəld olmaq lazımdır. Taxtalar burada yenə də var. Mən isə bizim sponsorlarımızdan danışmaq istəyirəm. Bizim baş sponsorumuz Superfresh məhsullarından. Bəli, işləyir. Superfresh-in ləziz tepsi böröyləri pendirli, kartoflu pendirli, ispanaqlı pendirli olmaqla hər ağız dadına uyğundur. İçi bol içliyili, zeytun yağlı, incə xəmirli, bu ləzzətli və xırtıldayan böröklər qısa zamanda hər kəsin yardımcısı olacaqdır. Səhər yeməyində, qəlyan altıda qonaqlarınızı təqdim etdiyi də çay süfrənizdə bu praktik və dadlı böröklər süfrənizi ləzzət məkanına çevirəcək. Superfresh-in xüsusi xəmirli, klasik və kərə yağlı qat-qatlısından çox ləzzətli xəmir yeməkləri və şirniyyatlar hazırlamaqla ailənizə və qonaqlarınıza qürur duyulacaq süfrələr təqdim edə bilərsiniz. Kərə yağının ləzzəti, dadı burada özünə məxsus xüsusi ləzzət verir. Superfresh-in bir xəmiri tam 128 qatdan ibarətdir. İstifadəsi çox praktikdir. Qat-qat xəmirlə hazırlanan xəmir yeməkləri və şirniyyatlar isə çox ləzzətlidir. Təşəkkürlər Superfresh-ə. Ev yeməyi dadında Superfresh ləzzətidir. Təşəkkürlər. Təşəkkürlər Nur çörəyə. Bəli, biz çörəyi çox sevirik. Əgər tam təbii hazırlanmış çörəkdən yesəz, heç kəs kökəlməz. Tam sağlamlığımızı qorumaq üçün nur çörəkdən istifadə etməliyik. Bu da digər çörəklər kimi eyni qiymətdədir. Heç də baha və yaxud digərlərindən fərqi yoxdur. Fərqi odur ki, bu çox keyfiyyətlidir və tam sağlam hazırlanır. Təbii acıtma texnologiyasından istifadə olunur.
və 3 dəfə az mayadan istifadə olunaraq hazırlanır. Digər çörək zavodları bir çörəyin hazırlanmasına saat yarım vaxt sərf edirsə, Nur çörək təkcə xəmirin yoğrulmasına və acıdılmasına 3 saat, ümumilikdə çörəyin bişirilməsinə 4 saat 20 dəqiqə əmək sərf edir. Bundan əlavə çörəklər gigiyenanın qorunması məqsədi ilə tam xüsusi maşınlarda, çörək maşınlarında məntəqələrə çatdırılır və gigiyenaya tam nəzarət olunur. Təşəkkürlər Nur çörəyə. Təşəkkürlər Oba Marketə. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Məhsullar istehsalçılardan heç bir vasitə olmadan istehlakçılara çatdırılır. Təşəkkürlər markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba Marketə. Tava istənildisə, o tava yalnız və yalnız Berqovdan olmalıdır. Berqovun tavalarına söz ola bilməz. Bu tavalar Ferma keramik örtüklüdür. Teflon örtüklü tavaları tam geridə qoymuş və yeni müasir örtük tipi olaraq hər kəsin xoşuna gəlir bu tavalar. Çünki bunlar həm keyfiyyətli, həm də bişirdiyimiz yeməkləri keyfiyyətini qoruyub saxlayan tavalardır. İngridiyentlərlə təmasda olsalar belə onlarla reaksiyaya girmirlər. Təşəkkürlər Berqova. Təşəkkürlər Fayda Tikiş kampaniyasına, Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkür edirəm. Çünki onlar təkcə aşbaz formaları deyil, hətta yanğın söndürənlər üçün. Bir sözlə, bütün ixtisaslarda, bütün peşələrdə fəaliyyət göstərən hər kəs üçün uniformalar hazırlayırlar. Həkimlər üçün də özəl uniformalar məhz faydada olur. Təşəkkürlər Fayda Tikiş kampaniyasına. Vaxtımıza 9 dəqiqə var. Hava qızıb. Bu kürdanla, diş şöpüklə bağlamağa görə deyilsin. Aha, açılmaz. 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 Onu elə sıxıb ki, kəndi onu əlində elə sıxıb ki, o ay açıldı ya. O heç mədədə ağızda açılmaz. Onu bəlkə ağızın bağını tez pişsin. Yox, uzat, bağ, ya. Sıxıq. Taxta qaşığı var. Taxta qaşığı. Onu yaxşı-yaxşı var, burada aşağıda. Hafiz. Sağ ol, Kamil. Ümumiyyətlə, idmandan başqa məşqdən başa, nələrlə məşğulsuz? Şəxsi biznesimiz. Şəxsi biznesimiz var. Soruşmaq ayıb olmasın, nə biznes var nə? Meyvə, tərəvəz. Meyvə, tərəvəz. Bax, bu yağ əridən meyvə hansıdır? Və yaxud o orqanizmdə maddələrin vadəsini pozan, yağı yığacaq meyvələr hansılardır? Bir sözümdə, mən özüm 4 ay bundan qabaq 120 kilogram idim. Doğrudan? 4 ay bundan qabaq. Mən Ram Məlumvəli tələdim. İndi alıb 93 kilogram alındı. 4 ay 30 kilogram. Ay, maşallah. Ramid nə? Ramid nə? Doğrudan da ətraflı danışacağımız söhbətlər var. 123-dən 93-ə, 1-də 30 kilogram. 4 ay. 4 ay. Hər gün mütəmadi məşq. Aha. Rejimdən diyetə. Aha. Kamil, sən nə deyə bilərsən? Hansı meyvə yağ ərdəndir? Mən yağ ərdən greyfurtu bilirəm. Aha. Bir də ananas. Kivi, ananas, limon. Ananas doğrudan da əladır ya. Ananas optimal variantı, çox gözəl variantı. Və greyfurt. Aha. Bir də yay mövsümündə təbii çəlik olar. Axşam yatar. Məsələn, çox adamlar düzgün diyet etmirlər. Onlar fikirləşirlər, axşam yeməyə yiyib yatsalar, onlar ağlayacaq. Amma əlavə depolun yığılması. Bəli. Siz də. Bir də ki, ac qarına meyvə yeməlisər. Ac qarına daha çox effekt olur. Doğrudan? Bəli, yandırmanın daha gözəl effekti. Məsələn, məşqə getməmişdən qaba, greyfurtun istifadə edir, deyib kardi eləmək olar. Daha yanmanın metabolizmini sürətləndirən meyvəni. Greyfurtla? Bəli. Bəs yalnız meyvə şirələrinin içirməsi necə? Məşqlərdə varmı sizdə meyvə şirələrinin? Təbii meyvə şirələrindən istifadə edəmək olar. Mən deməzdim hər hansı alınma şirələr. Təbii özün, mən güvəti qətlədim, hər hansı meyvə şirəsini hazırlayırsan, o daha yaxşı olar. Vaxtın bitməsində 2 dəqiqə qalıb, ona görə də tezləşdirmək lazımdır. Mən keçirəm bizim rəqiblərin yanına. Xoş gördük bir daha, əyləşin. Yeməklərdən danışırıq, Ramil. Səndən öyrənsək hələ çox şey var, qardaş. Yəni, zarafat dövdük, 4 aya 30 kiloqram alıqlamaq. Özdə, heç bir dərman yəqin ki, atmayıb. Yox, yox. Hər gün mütəmadi məşq edib, diyetə saxlayıb.
yalnız məşq, fəhriz və bu iki amil bizim üçün kifayətdir ki, 30 kilogram 4 aya ata bilək. Bir də insan gələn nəfsinə qalib gələn. Yəni, o mühitdən düşürsən bu mühitə də, yəni, yağlı yeməkdir, şəkərdir, yəni, qatqı yağlarından söhbət gedirlər. Biz isə, əlavəli. Yəni, zeytun yağı demək olar ki, çox yeməklərdə istifadə olunur, bu olar. Amma əlavə qatı yağlar sözlüyü də yaxşı bilir ki, onlar həzm prosesində problem yaradır. Həzm prosesini kör edir. Həddindən artıq şəkər qəbul eləməkdir, yağlı yeməklərdir. Bunlar fast food yeməklərdir. Bunların hamısını gərək kəsmək lazımdır. Hafiz də bizə, bizim zala gələndə, sizin verilişdə bir dəfə də qonaq olmuşuq. Cavid gündə mənim açdığımız zal. Oraya da gələndə çox köküydü, şəkilləri də var, çox qarınlı bir verilmişim. Ondan sonra məqsəd qoydu qabağın, ondan sonra daha... Əsas məqsəddir. Məqsəddir ki, ona gedin nail olursa. Ümumiyyətlə, 6-dan sonra deyilər ki, yemək olmaz. Çörək bizim millət, Azəri milləti çörək sevirir. Bir yerə gedəndə yemək yox, çörək yeməyə deyirlər. Bəli. Çünki bizim yediyimiz hər bir qidanın yanında çörək mütləq var. Mütləqdir. Birinci növbədə çörək olmaz. 6-dan sonra müəyyən meyvələrdən, müəyyən yağlılığı az olan, zülal protein dəyəri çox olan müəyyən qidalardan istifadə etsək, heç bir ziyanlar. Əla söhbət gedir. Bu söhbətdə heç kəsmək istəmədim. Amma bunun ətraflısını birazdan ikinci hissədə daha ətraflı danışarıq. Vaxtın bitməsinə saniyələr qalır. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, vaxt bitdi. Əla. Əvvəl özünüz də anlamaq. Qabla baxmaq olar. Deyir ki, bizdə belə bir söz var da. Deyir, əgər özü məsələt bilməyəsə. Amma yağlıdır. Başqasını da onu vermə. Bunu hörmətlə dequstatla göndərək, bunun dadına baxsaq olar. Olar, əlbəttə. Bunlar olsun da ikisi də müsiflərə gedir, düzdür mü? Yox, biri müsifə gedəcək, biri rəqbə. Deməli. Hafiz, buyur. Bu səni. Kamil, bunun da dadına sən baxırsan və bax görüm onun dadı necədir. Gör. Mən gözlədiyimdən də gözəl çıxıb. Onda əla. Əladır. İndi bunun hansını müsifə, hansını rəqibə? Bunu müsifə göndərəyin. Bunun yoxsun müsifə? Müsifə olur, olsun. O rəqib. Hər yoxdur ya, bu rəqibin, hə? O zaman onu aparın rəqibə, mən də bunu aparım müsifə. Sağ olun. Sağ olun. Dekor yoxdur, dekorasiya sıfır. Nəsə, tuzu çoxdur. Həqiqət. Tuzu çoxdur. Yaxşı alınıb. Tuzu çoxdur, biraz da yağlılığı çoxdur. Famil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Gördüyünüz kimi toyuq ümumiyyətidir. Yəqin ki, bu ləvəngi oxşayır. Həqiqətən də yaxşı pişir. Dadı çox xoşuma gəldi. Çox təəssüf ki, bu nar şarabın burada yeri yox idi. Yəqin ki, özünü məxsus buna əlavə edib. Gəldi əsas məsələyə. Nə? Yo, nə dava?
Yox, məşq də yoxdur. Məşq də yoxdur, dava yoxdur, heç nə yoxdur. Sadəcə burada məşqçilərin qəşəng yeməyi bişirməyi var. Ramid, bayaqdan elə söhbətlər var ki, bütün izləyicilər gözləyir ki, Ramid belə açıqlamalar edəcək. Orada da çox şeylər görəcək. O yemək çeşniləri. Gəlin görək, sizdə nə var ya burada? Nə olsa bişirə bilərsiniz də burada? Böşür, daş çıxdı orada. Pomidor yumurta. O da ola bilər. Bir, aş atdı daş. Aş atdı daş olur. Nə olur? 3, 2, 1. Yaman gülürlər. Daş oxşuyur. Rəqibləriniz yaman ürəklə gülürlər özdə. Yaxşı-yaxşı fikirlər. Çuğundur. Çuğundurda, axırın səfər çuğundur salatda görmüşəm mən çuğunduru. Çuğundurdan... Ha, çuğundur salatı. Tək sən iynə mi? Haa, bura üçün. Bəli. Bura üçün, hə? Əla, laf əla, laf gözəl, amma bura üçünün də özəl nüansları var, ha? Onu hazırlamaq lazımdır. Nə gedir ümumiyyətlə onun içərisində? Mən mayonez görmüşəm. Sarımsaq, çuğundurun. Aa, dadı, əsasən. Bir yerdə. Biraz onun içərisində belə xırçıltı olur, o nə xırçıltı? Qoz. Qoz. Qoz ləfəsi olmalıdır onun içərisində. Sonra nə olur? Duz olur, bir də istiyot deyəsən. İstiyotu. Bir də istiyot. Başqa iş. Mayonez dedik. Başqa. Başqa hər bir şey öz qaydasında. Bir də axırda üstünə elə belə. Həni tərəvəz nəsə. Bir dənə belə şüyüd qoyurlar. Dekor kimi. O şüyüdü dəyib yox, mən bilərəm axırda. Heç bir qoxusu yoxdur. Amma tam rahat götürə bilərsiniz. Bir dəqiqə vaxtınız var. Bir dəqiqə vaxt getdi. Çoğundur bir dənə bəsdir. Mənə elə gəlir kifayətdir. Bu qədər. Nə axtarsan? Sarımsaq püresi var burada. Deyil hazır. Duzu götür. Gəl mən sənə elə sarımsaq püresindən verir. Duz ayrıladır burada. Duz burada. 40 saniyə qaldı. Tez. Deyil o sarımsaq püresi. Onu qoy. Sonra duz. Duz. Mayonez, sonra Ramid, mayonez. İstiyot. Mayonez. 28 saniyə. Mayonez. Sonra canım sen için. Başka ne lazım? Başka. Koz. Onun içerisine koz koymadın daha ne oldu? Kusuyordu. Koz lefesi ne? Onun lezzeti tamam başka beli, olur. Beli. Koz lefesi. Koz. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt bitti. İstəyirsən, diş sarımsaqda verə bilərəm, ha? Yox, elə bu da hazırdır da. Ay, soğuda. Yəni, sarımsaq püresi daha yaxşı olur. Amma diş sarımsaqda var. Gördüm orada. İstəyirsən, verim onunla. Yox, elə bu da yaxşıdır. Hə, biraz dadını dəyişərək, onu güldürəm. Dadım... Gəl, obisindən verim elə. O yaxşı olar. Bu yeməklərdə daha yaxşıdır. Salatda da yaxşıdır, ya. Sadəcə olaraq, bu... Bəh. Qoz, kişmiş. Bir acılığı əldən ələ verməz də, nə yapalım, olmaqsan üstünü qoyaram. Deməli, sarımsaq da burada. Çuğundur salatının hazırlanmasına mən olsam bir... 20 dəqiqə. 20 dəqiqə vaxt verərəm. Məsuliyyətli iş. İndi görəm, Roman nə qədər vaxt verir. Roman nə qədər vaxt verir. Vüqar Şəfiyev verəndə həmişə vaxtı çox verir. Amma Roman vaxt verəndə... 20 dəqiqə, 19 dəqiqə yarım. 19 dəqiqə yarım. Yarım, o yarım niyə kəsdilər? Vaxtı kəsdi də, o kəsir də, həmişə. Yox, bu artıq ərivıdır da. Əlavə roman vergisi var orada, ona görə, bəli. Ona görə 19 dəqiqə 26 saniyə. Başlamamışsa mən də əlcək götürüm, sonra start verək. Deyə əlcəyi burada. Əlcəyi burada. Vaxtıya başlayaq. Geyinim sonra. Bəlkə başlayaq. Yaxşı başlayaq. Başladıq! Vaxt getdi. Aha, Ramid bayaqdan danışırıq ki, deməli, toy ofilesi belə getdi, yeməklər belə gəldi, pəhriz belə getdi, diyeta onun arxası üçün gəlirdi ki, diyetanı qaytardıq ki, yox. Diyeta xarici dildədir, pəhriz bizə lazımdır. Bu necə olur? Yəni, bunların yavaş-yavaş açıqlamasını vermək lazımdır. Cəmaat oturub bayaqdan gözləyir. Bunu qaynatmaq üçün bir yer. Qaynatmaq üçün deyək, qazan. Qazan. Ver qofun qazanı, buyur. Hə, hansı tərəvəzlər, hansı meyvələr piyləri əridir? Hansı, belə deyək, tərəvəzlər meyvələr bizə formaya salır, amma hansı ingredientlər bizə formadan çıxardır?
meyvelerden deyək ki, en, həm qidalanma üçün, həm sağlam qidalanmaq deyəndə, yəni hələ ki meyvelerden birinci danışaq. Ama danışmamışdan qabaq bir başımı qatırsınız belə şeylərlə. Bunu xodlayaq sonra mən danışım. Mən o altı odunu yandırarım, narahat olma. Ama mənə də gəlir ki, onun qabığını soyub doğrasaydın tez olardı. Ha, o da olur. Tez bişərdi. Belən ki, biraz gec olardı, onu götürürüm. Bu bıçaq da burada var. Aşağıda. Bundan sonra olmur belə tez bunlar. Oyla da olur, ama burada bıçaq var. Bizdə də balaca bıçaq yoxdur da. Yəni, əsas məsələ odur ki, biz yeganə verişik ki, dünyada. Yeganə mətbəx verişik ki, biz balaca bıçaqdan istifadə eləmirik. Yalnız böyük bıçaqlar olmalıdır. Çünki bizim pələng respublikada balaca bıçaq tapmır. Qəssab bıçağına oxşuyur. Hə? Qəssab bıçağı. Qəssab bıçağı, bəli. Deyir kartofu soyanda da qəssab bıçağı ilə soymalısan, sarımsağı soyanda da qəssab bıçağı ilə soymalısan. Ya bu respublikada balaca bıçaq yoxdur. Biz də xahiş edirik pələngdən ki, bu ələ sığışan bir bıçaq versin də. Hə. Hə, yeməklərdən danışırdıq. Necə oldu ki, 4 aya Hafiz 30 kilogram arıqladı. Mən sizə deyim, Hafiz birinci... Nə yirdi o? Özü yediyini bilmirdi. Əvvəl yediyini bilmirdi. Yəni, yox, idmana da gəlməmişdi qabaq, nə yediyini bilmirdi. Yəni... İdmana gəlməmişdi qabaq nə yediyini bilmirdi. Amma idmana gəldiyindən sonra artıq bildi ki, nə yemək lazımdır. Nə yirdi yaxşı? Gün ərzində hansı ingredientlərini istifadə edirdi? Yəni, belə deyək də, qatqılı yağlardır, fast food yeməklərdir. O qatqılı yağ deyəndə nəyə nəzər tutursan, hansı yağlar? Hansısa yağ deyim, reklam olaraq. Yox, yox, adı ilə yoxdur. Misal üçün, kərə yağı da ola bilər. Kərə yağı ola, təmiz kərə yağından. Yəni, kimyasal qida əlavəsi olan yağlar. A, bəli. Yəni, almamışdan qabaq nehrə o yağların paketlərinə baxmaq lazımdır. Nehrə yağıdır, ondan istifadə eləmək olar. Zeytun yağından. Mən deyim ki, insanı ən yaxşı arıqladan ingredient varsa, o da nehrə yağıdır yağı. Deyir, sağlam adam odur ki, arıq insandır. Düzdür? Yox, çox arıq da olmaq yaxşı bir şey deyil, nə belə deyək. Ülvan, bəli. Sən necə qardaş, neyinə qıdalarsan? Onlardan çəkidən qorxmaq lazımdır. Sadəcə çəki artıq enerji deposudur. Onu düzgün istifadə etmək lazımdır. Siz onu düzgün istifadə etdikdə düzgün yuxu, düzgün qida, düzgün məşq. O... Hansı məşqlər var? İki hərəkət göstərmək olar. Onu... Məşqlərdən. Burada? Hə. Göstərir indi əlində. Bizim elədiyimiz məşqlər də belə istifadə olunur. Yəni, burada nəyi göstərmək olar? Yəni, ev şəraitində belə desək də. Yaxşı olar ki, sabah-sabah işə durmamışdan qabaq isinmə hərəkətləri eləsinlər. Qan dövranı bədəndə sürətlənsin. Yəni, qalq, otur, əyil, dur. Güngül də, yəni, bir yarım saat. Tüsmələri oynatmaq və ondan sonra da əşi, nə idman, nə pəhriz. Yiyin, için, kef eləyin. 5 günü dünyada ləzzəti, bu həyatın ləzzəti, bu həyatın saflığı yeməkdədir, yeməkdə. Hə, Şahin? Bana Şahin də deyir ki, yemək yiyirsən, o qəşən xırt-xırtlı, o qızarmış, o par-par üstü olan superfreshin börəkləri, tepsi börəkləri, mini börəkləri. Bax, o börəklərdən yiyirsən, nuş edirsən, həyatın ləzzətini duyursan. Həyatda, bax, əhval ruhiyyən yüksək olur. Kiminsə əhval ruhiyyəsini qaldırmaq istəyirsənsə, ona birinci yeməyini ləzzətdə eləməlisən. Yemək, ondan sonra da həyata davam. Təşəkkürlər Superfresh-ə. Superfresh-in ləziz tepsi börəkləri var ki, onlar kartoflu, pendirli kartoflu, ispanaqlı pendirli olmaqla hər ağız adına uyğundur. İçi bol içili, zeytun yağlı, incə xəmirli, xırdıldayan bu ləzzətli börəklər qısa zamanda hər kəsin yardımcısı olacaq. Qonaqlarınıza təqdim etdiyi çay süfrəsində, səhər yeməyində bu praktik və dadlı börəklər süfrənizi ləzzət məkanına çevirəcək. Təşəkkürlər bizim baş sponsorumuz Superfresh-ə. Təşəkkürlər Nur Çörəyə. Nur Çörəy acıtma texnologiyası sayəsində çörəyini daha keyfiyyətli edir. Acıtma texnologiyasının ən böyük üstünlüklərindən biri də onun tərkibindəki şəkərin, zülalın, nişastanın parçalanmasıdır. Bunun nəticəsində 100 qram çörəyə enerji dəyəri 228-222 kilokaloriya bərabər olur. Təbii acıtma xəmirin qabartma gücünü artırır, bu da nur çörəyin yumşaq qalmasını təmin edir. Bu texnologiyadan istifadə etdiyidir. Təbii şəkildə insana lazım olan faydalı turşular yaranır. Süd, sirkə, alma, üzüm və kəhrəba turşusu çörəyin mədədə həzmini tezləşdirir. Çörəyin gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması onun təravətli qalmasını təmin edir. Təşəkkürlər nur çörəyə.
Təşəkkürlər Oban Market'ə. 11-21 basmati standartına cavab verən və heç bir qarışığı olmayan aləmşah düyüləri Hindistanın Karnal vilayətində becərilir. Becərilən çəltik müasir texnologiyalarla təchiz olunmuş sitar zavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək laboratoriyalarda keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılır, ölkəmizə gətirilir və yalnız və yalnız Oban Market'də satılır. Təşəkkürlər Oban Market'ə. İstənilən evdar xanım öz evində peşəkarlar kimi yemək hazırlaya bilər. Əgər onun mətbəxindəki qazanlar, tavalar, servis qabları, mətbəx alətləri, mətbəx əşyaları, elektrik əşyaları Berqovdandırsa. Təşəkkürlər Berqova, çünki ən keyfiyyətli yeməklərimiz dadlı, ləzzətli və görünüşü daha gözəl, cəlbedici olan yeməklər məhz Berqovun alətlərində, Berqovun əşyaları ilə, Berqovun mətbəx avadanlıqları ilə hazırlanır. Təşəkkürlər Berqova. Gedirik. Hafiz, mən sənin ümumiyyətlə 130 kiloqram 123 30 kiloqram aralığında. 123 necə təsəvvür eləyəm? Şəklin qalıb belə. Qalıb. O da. Baxmaq olar ona. Bu sənsən. Bu bir ay sonra. Bir aydan sonra da belə və çay yemiş. Maşallah, maşallah, maşallah. Maşallah görürsünüz. Tam sağlam şəkildə. Bəli. Yəni heç bir o deyir arıqlayandan sonra saç tökülür, nə yeyir? Düzgün qidalanma, düzgün yuxu rejimi, mütəmadi məşq. Mütəmadi məşqlər və əsasda özə inam olmalıdır. Qabaqlı məqsədin olmalıdır. Məqsədin olmalıdır. Yəni ki o vaxtlar ərzində xingal falan girdi. Arada bir iki dəfə oldu. Adam öyrə istəyir. Onda altını çəkdim də sonra. Necə? Yəni məmçəsə normal günə 1 kilo olubsə, 800 qram ağlayırdımsə, bir gün xingal yeyəndən sonra çəkim məndə elə bədəndə genetikada çəki artmağa meyllidir. Aha. 2 kilo artırdı. Bir gün xincəl yesəm misiniz? 2 gün artıq məşq eləməliyəm ki, öz məşqimi zamanı. Aha, aydındır. Ona görə deyirlər də, deyir, çoxlu gəzmək lazımdır. Əgər bir az neysə artıq yedinsə, daha çox gəzməlisən ona görə. Kalori yandırmasın. Kalori mütləqdir yandırmaq. Arnold Schwarzenegger yazdığı kitabda belə bir məqalə var başlığında. Bədən zalda inkişaf etmir. Bədən iş növbədə, kuxnada, mətbəxtdə, ikinci növbədə yataq otağında, yəni istirahətimiz yuxumuz, üçüncü növbədə zal. Ha. Ən axırda zalı. Bəli. Afərin sizə. Valla, həqiqətən əla. Bütün sözləriniz, məsləhətləriniz. 1 dəqiqə 50 saniyə. Heç bir idman zalında əziyyət çəkməyən, bütün idman zallarında at oynadan Ramil mətbəxtə qalıb bir dənə çuğundurun əlində. Bu bir dənə çuğundur. Aram, sən əlində bu nədir ki, əlində bir dənə onu bax belə eləsən. Mənim əlində yox, çuğundurum. Çuğundur soku vermir yax onlara, nəsə bir şey. Çuğundur salatı, amma çuğundur elə az olar ya orada. Az olar, yəni. 20 saniyə. Gəlmək, yox, gəlsən bir dəqiqə 10 saniyə vaxt qalır. Bəlkə 2 dən, o çuğundurunu axıra qədər çəkirsən onda. Bir az böyük gözündən kes də. Belə şirəsə, obri gözü, obri yeki gözü. Belə. Tez olsun biraz, hə, hə, hə. Ay, sağ ol, 50 saniyə. Oho, mən sənə kömək üçün qab gətirib gələrəm. Əvvəldən də demişdim ki... Göyərti məsələsinə... Göyərti məsələsi, bəli. Göyərti məsələsi 2 dənə şüyüd. Onlara vermişsiniz 40 dəqiqə, bizə vermişsiniz 20 dəqiqə. Allah kərim, düzgün deyil, bizə ləməkdən 21 dəqiqə, soğunu salatını 19 dəqiqə vaxt vermişsiniz. 19 dəqiqə. Sadə salat, özdə yetəri qədər vaxt ya. Onlarda nə idir? Çox rahat. Onlarda əs var idi, onu gör. 26 saniyə qalıb. Tez, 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 tez. Yemək onun içərisində olmalıdır, servis olmalıdır. 20 saniyə. Qarışdır. Duz vurmuşsan? Hamısı. Əla. 10. Vur. 9. 8. İkisinə də. Yarısı oraya, yarısı bura. 6. 5. 4. 3. 2. 1. Vaxt bitti. Hə, nə olar ki? Laf əla. Laf əla. Əsas odur, vaxtı çatdırdıq. Bəli. Hazırladıq. Bəli. Təmiz oldu ki. Əsas odur, onlar bəyənməlidir. Yəni, əsas. İşləri məndən keçir. Amil Hüseynovun bəyənməkdir. Bəli. Münsifin bəyənməkdir. Bizə vaxtı Münsif vermişdi, hə? Sizə vaxtı Roman vermişdi, bizim rejissorumuz.
Romanla sonra danışalım. Roman, kaç gizden? Buyurun, bunu rəqiblərə aparın. Bir tane mahnı koysunlar. Sarımsağın iyisinden başka. Məllim, bu sarımsağın imzala gelmiyor la. Çoğundur bir şey bu. Çok zayıf. Sıfır diye. Çok zayıf. Famil Hüseynov, minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Gördüyünüz kimi çoğundur salat. Görək ən əsas dadı necədir. Sarımsaq həddindən artıq çox vurur. Ümumiyyətlə, sarımsaq əlbəttə ki, buna dad verir, amma bu dərəcədə yox. Sarımsaq çox hiss olur. Famil müəllim, xoş gördük. Xoş gününüzü görək. Necəsiz Famil bəy? Şükür Allaha. Mən ilk dəfə ləvənginin rulet formasında bükülməsini sizdə görmüşdüm. Və onu hazırladığınız zaman o ləzzəti, o dadı necə ona ötürdüyünüz, həqiqətən günün bu gününə qədər də o dad damağımda qalıb. Bugün necə? Həmin o ləvəngi, bükmə necə idi? Xoşunuza gəldi? Düzdür deyim, Ağa Kərəm, özünü məxsus büküb, mənim çox xoşuma gəldi. Bəs buraşı necə? Duzu istiyordu hər şey yerində. Ən əsası o şirəsi qalmışdı. Öz şirəsini saxlamışdı. Buraşı necə? Sizinki buraşınız daha ləzzətli. Buraşını, ümumiyyətlə mən belə bir şey deyim də, Ağa Kərəm. O buraşının sərimsağını çox insanlar düzgün tuta bilmirlər. Ümumiyyətlə, o içərisini, özəyini mən vurmuram. Onun bütün iyi acılığı ondadır. İçərisindədir. İçərisini çıxarsaydı, mənə elə gəlir ki, daha yaxşı olur. Biz düşün nəzərə aldıq ki, yesinlər xəstələr. Anda bahar təzə gəldi. Bahar indi gəldi. Təzəlicə gəldi bahar. Famil bəy, qalib kimdir? 3, 2, 1. Belə də bilirdim. Eviniz hər zaman ruzu ilə bərəkətdə olsun. Nur çörək ilə birlikdə sizin də çörəyiniz. Biz çörək verək. İşimiz hər zaman çörək ilədir. Çörəyimiz bol olsun. Çörəyimiz bol olsun ki, ruzumuz da hər zaman olsun. Amma məğlubların bir hədiyəsi də var. Oyunun qaydasına görə məğlublar oyunu turşu ilə tərk edirlər. Təşəkkürlər iştirakınıza görə. Çox sağ olun. Famil bəy. Famil bəy. Bəli, hətta Famil bəy də deyir ki, anamızın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur. Yo, anamın yeməyindən yoxdur. De, anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmısınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.